Bananı yeyirik, lakin qabığını heç düşünmədən tulluyuruq. Halbuki banan qabığının düşündüyümüzdən də çox faydaları var. Məsələn, stomatoloqların sözlərinə görə banan qabığı ağardıcı effekta mallikdir. Əgər hər səhər banan qabığının iç hissəsini dişlərinizə sürsəniz, dişləriniz bir neçə gün ərzində parlaqlığı ilə göz oxşayacaq. MÜZİK ondan başqa banan qabığından sızanaqların qarşısını almaq üçün də istifadə etmək mümkündür. Bunun üçün hər axşam yatmazdan əvvəl üzünüzdəki qızartıq olan nöqtələri banan qabığı ilə ovuşdurub səhərə qədər gözləməlisiniz. Səhər üz qızartılarının azaldığını şahid olacaqsınız. Bu üsul eyni zamanda qırıqların da azalmasına kömək edir. Banan qabığının faydaları bununla da yekunlaşmır. Gümüş əşyaları, dəri kresloları, mətbəxdə olan metal qazanları təmizləmək üçün bahalı təmizləyici vasitələrə pul xərcləməyə ehtiyac yoxdur. Həmin əşyaları banan qabığı ilə təmizləyərək istədiyiniz təmizliyi və parlaqlığı əldə edə bilərsiniz.